Nə problemimiz var bizim görəsən biz gecə namazı qılmırıq? Nədir bizi saxlayıb axı biz gecə dura bilmirik? Allahın qapısına gərək çətinliyin olmayanda gedəsən ki, çətinliyin olanda gedəndə Allah səni tanısın da, görsün sən bu qapıya gəlib gedən idin. Bir çətinliyin olmayanda dur gecə bir səcdədə bir Allah Allah zikrin denən ki, çətinliyin olanda o səcdəyə gedib Allaha yalvaranda desin, bəli bu həmin adam ki, çətinliyi olmayanda da məni çağırırdı. O ölüm yatağına düşməmiş denən Allah ki, ölüm yatağına düşəndə də Allaha çağıranda Allah sənə cavab versin, şeytan yox. Bir ömür kimi çağırmısansa, öləndə də o gələcək sorağıva. Bir ömür Allah üçün yaşamısansa, öləndə də Allah gələcək sorağıva. Bir ömür şeytan üçün yaşamısansa, öləndə də şeytan gələcək sorağıva. Ölüm insan həyatının nəticəsidir. 60 il necə yaşamısan, o cür öləcəksən. Bu cürdür.